Salam dəyərli izləyicilərim. Sizi Mehtəbatdan salamlayıram. Bugün sizə Mehtəbatda Nicat Marketin yaxınlığında 3 sot torpağın içində tikilmiş 2 mərtəbəli bu həyət evi ilə tanış edirəm. Əzizlərim, həyətdə gördüyünüz kimi yay mətbəxi, yəni həyət üçün olan mətbəxin yəni bu üstünlüyü var ki, xaçdır, balıqdır. Bunları pişirəndə evdəki mətbəxdə pişirmək olmur, qoxusu çıxır deyə. Əzizlərim, evimiz 5 otaqdan ibarətdir. Mərtəbələr arası monolitdir. Evimiz qoşa daşla inşa olunub, yerdən 5 daş kürsülüdür. Əzizlərim, evimizin qabağında belə cam balkonu. İndi gedən evimizlə sizi tanış edim. Əzizlərim, bura evimizin giriş səsidir. Evimiz çox gözəl, özünə tikilmiş evdir. Keyfiyyətli materiallarla inşa olunub. Polu parketdə. Bura evimizin qonaq otağıdır. Qonaq otağı da gördüyünüz kimi çox böyükdür. Bura bizim mətbəximiz. Bura sanuzel, duş kabinası da var. Pilləkanın altında belə balaca bir otağımız var ki, çamaşırxana kimi istifadə olunur. İndi də gedən əzizlərim ikinci mərtəbəmiz ilə tanış olağın. Əzizlərim, ev qanunu tikinti qaydalarına uyğun tikilib. Bayaq da qeyd etdim ki, mərtəbələrarası monolitdir. Dama xod var. Yəni, hər şey yerli yerində tikilib, özünə tikilmiş evdir. İkinci mərtəbədə 4 otaqdır. Sənəti qubçadır. Qiyməti 225 min manatdır. Əzizlərim, evimiz əşyalı verilir. Yenə burada ailə yataq otağıdır. Burada yenə böyük bir ailə otağımız var, əzizlərim. Otaqlar hamısı böyük-böyükdür. Ev külfət evidir. Qiymət də qeyd etdiyim kimi 225 min manatdır. Real alıcı da qiymətli ev tərəfindən razılaşma olacaq. Hər kim alsa Allah xeyir versin.